Eşitmə zəifliyindən əziyyət çəkən insanların nəzərinə dünya markası olan Belton şirkətinin cihazları artıq Sanamet eşitmə mərkəzində. Belton şirkətinin cihazlarını istifadəyə başlayarkən ötmə effekti yaranmır, yəni səs ətrafa yayılmır, qəliblər çox kiçik olduğundan ətrafdakı insanların diqqətini cəlb etmir. İnsanların fərdi danışıq səslərini yüksəldərək qüsursuz qulağa ötürür və ən nəhayət bu cihazlarla mobil telefonlara kablosuz qoşularaq telefonla danışa və musiqi dinləyə bilərsiniz. Sanamet eşitmə mərkəzinə gələrək eşitmə qabiliyyətinizi yoxlatdırın və bu unikal cihazlara sahib olun. Eşitmək hər kəsin haqqıdır. Çox sağ olun ki, bizə köməkliyə eləyirsiniz. But çanaq oynağının anadan gəlmə çıxığı nədir və düzgün müalicə necə aparılmalıdır? Bunun aşkar edilməsi, müalicə olunması çox-çox önəmlidir. Hansı səbəblər xəstəliyin risk faktorunu artırır? Azərbaycanın hansı bölgələrində bu problemə daha çox rast gəlinir? Cənub bölgəsində bir kənddən 10-15 uşaq bizə müraciət edib. Bətin daxili inkişaf dövründə bu çanaq oynağı çıxığını müəyyənləşdirmək mümkündürmü? Uşaqları bələmək bu çanaq oynağı çıxığına səbəb olurmu? Türkiyədə təhsil almış ortoped travmatoloq İlkin Cəlilov doğru bildiyiniz yanlışlardan danışacaq. Aşağı sosial statuslu ailələrin nəzərinə güvən rubrikası olaraq yeni bir layihəyə start verdik. ECB Güvən Klinikasında peşəkar həkimlər tərəfindən bir sıra əməliyyatlar təminatsız icra olunacaq. Əgər siz də bu əməliyyatlarda yararlanmaq istəyirsinizsə, ECB Güvən Klinikasının Facebook səhifəsinə daxil olub, orada sorğu blankını doldurmağınız və növbəyə yazılmağınız xahiş olunur. Ətraflı məlumat üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Bizə güvənin, sağlamlığınız güvəndə olsun. Hər vaxtınız xeyir olsun, hörmət tamaşaçılar. ECB Güvən Klinikasında təmənnasız icra olunan əməliyyatlar silsiləsi davam edir və hal-hazırda biz Xırdalan qəsəbəsində yerləşən Əhmədovlar ailəsinə yollanırıq. Qeyd edim ki, hörmətli tamaşaçılar, ailənin təkcə yaşayış şəraiti acınacaqlı vəziyyətdə deyil, eləcə də ailə üzvlərinin sağlamlıq durumu çox acınacaqlı vəziyyətdədir. Ailə başçısı Vaqif müəllimin səhhətində ciddi problemlər olduğu üçün ailəyə heç bir maddi dəstək göstərə bilmir. Ailənin iki övladı var, Şəbnəm və Nurlan. Şəbnəm uşaqlıqdan eşitmə zəifliyindən əziyyət çəkir, buna görə də nitqində ciddi qüsur var. Nurlan gözdən əlildi, andan gəlmədi bu da və hal-hazırda mən Nurlandan şikayətlərini soruşmaq istəyirəm. Nurlan, hansı şikayətlərin var? Təşəkkür edirəm. Əvvəla onu demək istəyirəm ki, düzdür, mən anadan gəlmə, görmə əngəlliyəm. Görmə əngəlli olmağımla da bərabər mən bir çox xəstəliklərim var. Məsələn, birini deyə bilərəm ki, burun çəpərində əyrilik var. 5 ildir nəfəs ala bilmirəm. Gecələr yatanda boğuluram. Yəni, burnunda tutulmalar çox olur, yəni çox əziyyət çəkirəm. Və burun çəpəri ilə bərabər onu deyə bilərəm ki, məsələn, hepatitim də var, hepatit B. İndi bu xəstəlik də, yəni 2017-ci ildən aşkar oldu, amma indi şükürlər olsun Allaha ki, düşübdü. Nurlan, mən səndən soruşmaq istəyirəm. ECB Güvən Klinikasında müraciətdə, yəni hansı şikayətinlə bağlı müraciət edirəm sən? Burun çəpərinin əməliyyatı. Hörmətli tamaşaçılar, yanımda əyləşən xanım Nurlanın anasıdır, Bəsti xanım. Bəsti xanım, onda gəlin hazırlaşaq, gedək ECB Güvən Klinikasına. Orada Lalə xanım Seyfullayeva Nurlanı müayinədən keçirsin və müayinələrdən sonra əməliyyat gününü təyin edək. Allah çox sağ olun, təşəkkür edirəm hər şeyə görə. Buna bizim maddi imkanımız çatmadığı üçün bir müddət bundan qabaq da biz cəhd elədik əməliyyat olmaq, amma əməliyyat vaxtı bizə dedilər ki, biz uşağın qanında mikrob var, hepatit B-dir, ona görə əməliyyatı dayandırdıq da, hətta əməliyyat belə girmişdik. Şükür, indi demək olar ki, normaya düşmək dərəcəsindədir demək olar. Yəni, həkimlər icazə verdi ki, əməliyyat olunsun, amma bizə bunun maddi durumumuz imkan vermir. Narahat olmayın, bəs xan, bu mövzuda ECB Güvən Klinikası sizə ciddi dəstək duracaq. Çox sağ olun.
olsun. Təşəkkür edirəm hər kim əməyi keçən, bizim səsimizi eşidən. Mən təsadüfən eşitdim onu televiziyada ki, belə bir xeyirxah aksiya olunur. Müraciət elədim və bizim müraciətimizi nəzərə aldılar. Təşəkkür edirəm hər kəsə. Mən də öz adımdan HB Güvən Klinikasına təşəkkür edirəm. Çox sağ olun ki, bizə köməkliyə eləyirsiniz. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bugünkü qonağımız HB Güvən Klinikasının dəstəyi ilə HB Güvən Klinikasında fəaliyyət göstərən, Türkiyədə təhsil almış ortoped travmatoloq İlkin Cəlilovdur. Öncə həkimimizi tanıyaq. Operator doktor İlkin Cəlilov, ortoped travmatoloq. Təhsili 2003-2009-cu illərdə Azərbaycan Tibb Universiteti Müalicə Profilaktika Fakültəsində təhsil alıb. İş təcrübəsi 2009-2010-cu illərdə Mərkəzi Klinik Xəstəxanada həkim ortoped travmatoloq vəzifəsində çalışıb. 2011-2012-ci illərdə Müdafiə Nazirliyi Hərbi Hospitalında həkim ortoped travmatoloq vəzifəsində çalışıb. 2013-2016-cı illərdə Baku Medical Plaza Xəstəxanasında həkim ortoped travmatoloq vəzifəsində çalışıb. Üzv olduğu cəmiyyətlər Dünya Ortopediya və Travmatologiya Cəmiyyəti, Azərbaycan Travmatologiya və Ortopediya Asosiasiyası. Elmi məqalə Radiological Analysis of Posterior Tibial Slope in Turkish Population. Hal-hazırda HB Güvən Klinikasında şöbə müdiri ortoped travmatoloq olaraq çalışmaqdadır. Bugün çox maraqlı bir mövzu haqqında danışacağıq. Əslində, bu xəstəlik çox geniş yayılıb, amma buna baxmayaraq, demək olar ki, bu haqda çox da ətraflı məlumatlar verilməyib və buna görə də qərara aldıq ki, bugünkü mövzumuz məhz bu mövzu olsun. Bugün bu çanaq oynağının displaziyası və yaxud da çıxığı barəsində danışacağıq, anda gəlmə çıxığı barəsində danışacağıq və buna görə də bugünkü qonağımız HB Güvən Klinikasının, bayaq qeyd etdiyim kimi, Türkiyədə təhsil almış ortoped travmatoloqu İlkin doktor Cəlilovdur. Salam İlkin doktor, hoş gördük sizi verilişinizdən. Salam, çox sağ olun, təşəkkür edirəm. İlkin doktor, əslində bu ideya sizdən irəli gəldi, məhz bu mövzə toxunmaq. Və verilişdən öncə biz artıq bu haqda sizinlə danışmışdıq ki, bu çox geniş yayılıb əslində bu xəstəlik. Amma buna baxmayaraq bir qədər yəni marifləndirmə məsələsi bir qədər bu mövzudur, zəifdir. Və ona görə də bugün mövzumuz bu çanaq oynağında olan andan gəlmə çıxıqlarda və displaziyasından danışacağıq. Ümumiyyətlə, bu çanaq oynağının andan gəlmə çıxığı və yaxud da displaziyası nədir və hansı sıxlıqda rast gəlinir? Öncəliklə, təşəkkür edirəm sizə gəldiyiniz üçün. Siz də qeyd elədiniz, bu patologiya, xüsusən də bu Azərbaycan yaşadığımız ölkədə çox sıx yayılmış bir patologiyadır. Çox təəssüflər olsun ki, bizim regionlarımızda bu xəstəlik haqqında, səbəbləri, profilaktikası haqqında çox az bir məlumat var. Ona görə biz də bu mövzuya diqqət ayırmaq istədik. Öncə qısa belə qeyd edək ki, bildiyimiz kimi bu çanaq oynağı, bu sümüyü başından və sirkə həssasından, yəni oyuqdan ibarət bir oynaq şəklində olunur. Siyasi doktor, gəlin bunu əyəni göstərək. Əslində, bəli, burada görsətmək olar. Bu çanaq oynağın əmələ gəlməsində bu sümüyü və sirkə kəsasının çıxır deyilən bir yer hissə var ki, bu iki oynaq başı və oynaq çıxırından ibarət oynağı təşkil edir. Bu xəstəlikdə, bu patologiyada da məhz patologiya bu oynaqda baş verir. Bildiyimiz kimi bu xəstəliyin rast gəlmə tezliyi, yəni statistikaya görə bu çanaq oynağının ana gəlmə çıxığı hər 1000 normal doğuş üçün 3%, bu çanaq oynağının displaziyası isə hər normal doğuş üçün 3-17% arası təşkil edir. Bu da bəli, artıq bildiyimiz kimi bu az bir rəqəm deyil. Bəli. Bunun aşkar edilməsi, müalicə olunması çox-çox önəmlidir.
İlkin doktor, tutaq ki, bax, dediniz ki, buradakı problemlər, yəni bu tümünün başında və sirkə kasasında olan problemlərdir. Yəni, nə kimi problemlər olur orada? Tümüm inkişaf eləmir, yoxsa kisəmi dayaz olur, yəni kasamı dayaz olur? Adından da göründüyü kimi bu çanaq oynağının anadan gəlmə çıxığı. Aha. Bu zaman nə olur? Dediyimiz kimi, oynağı oynaq başı və oynaq çuxurundan ibarət bir sistem şəklində düşünə. Bu xəstəlikdə oynaq başı çuxurda deyil, çuxurdan kənarda. Yəni, normal anatomik olduğu yerdən kənarda baş yerləşir. Bu da artıq ileri yaşlarda, gənclik və sonraki yaşlarda müalicə olunmanda ağrıya səbəb olur və duzlaşma kimi bir sıra problemlər çıxardır. Amma bu insanlar normal insanlar kimi yeriyə bilirlər. Hərəkət məhdudluğu verir mi? Hərəkət məhdudluğunda xeyir. Hərəkət yerişində fərq ola bilir. Normal insandan fərqli yeriyə bilir. Əsas bu xəstələrin şikayəti ağır olur. Bu çanaq oynağında ağrı. Ağrılar. Ağrı şəkildə özünü büruzə verir. İlkin doktor, bəs risk faktorları sırasında, tutaq ki, məsələn, bətin daxil, ən mənə maraqlı olan sual nədir? Bətin daxil inkişaf dövründə bunu tutaq ki, hansı bir ultrasəs müayinəsi vasitəsilə və yaxud da başqa bir müayinəli bunu təyin etmək olarmı? Bir, bu sual mənə maraqlıdır. Bir də risk faktorları, yəni hansı faktorlardır? Bu şəkildə deyək, bu xəstəlik dediyim kimi risk faktorları bir deyil, bir neçə risk faktorları vardır. Bunlardan biri ailədə ilk hamiləlik, ilk doğuşda risk faktorudur. İkincisi, qız uşaqlarında daha çox rast gəlinir. Üçüncüsü, siz qeyd elədiniz, bətin daxili faktorla bağlı. Bətin daxili, yəni dölün sarğı əlişində olmağı. Bu patologiya riskini artırır. İkincisi, o ana bətində o dölün belə deyək də normal yerləşməsinə, oradakı onun öz arayanlı daraldan bir sıra bətin daxili patologiyalar. Bu xəstəliyin risk faktorunu artırır. Sonra bəzi coğrafi bölgələr var. Azərbaycanda da, həmçinin dünyada da elə. O bölgələrdə bu xəstəlik rast gəlmə tezliyi daha çoxdur. Sonra doğuşdan sonra əgər uşaqda əyri pəncəlik, əyri boyunluq kimi patologiyalar, anadan gəlmə xəstəliklər varsa, bu patologiyalarında olma ehtimalı çoxdur, yüksəkdir. Ona görə bu sadaladığımız risk faktorları əgər varsa da valideynlərin daha diqqətli olmağı həbii ki, lazımdır, önəmlidir. Bəs bayaq bir sualla sizə müraciət elədim, bətin daxil inkişaf dövründə bunu təyin etmək mümkündürmü? Əslində, elə deyək də, artıq o bətin daxili dölün sarğı əlişində olmağı, onun orada yəni sıxışdıran, dölü sıxışdıran digər patologiyaların olmağı artıq yəni bir risk faktordur. Ehtimalı artırır. Ehtimalı artırır, yəni normal digər əlişlərə nisbətdə bu forma varsa da artıq həm həkimi, həm valideynləri yəni bir belə deyək də diqqətli olmağa çağırır bu vəziyyət. İlkin doktor, bir də bayaq coğrafi bölgə vurguladınız. Əslində, belə bir məlumatla rastlaşmışdım ki, 1975-ci ilə qədər Yaponiyada bu çanaq oynağının displaziyası 3.5%-ə qədər rast gəlinirdi və bunu araşdırmışdılar ki, kibbələmə problemi var. Yəni, uşaqlar çox kibbələyirdilər. Və bundan sonra milli bir belə deyək, çərçivədə kibbələmə məsələsində qadağa qoyurlar və nəticədə bu rəqəm 3.5%-dən 0.2%-ə qədər enir. Bax, siz bayaq coğrafi bölgəni vurgulayanda, yəni Azərbaycanda bu məsələni mi nəzərdə tuturuz, yoxsa başqa bir faktorlarda? Amma əslində, əksinə, Afrika ölkələrində onlarda uşaqları, belə deyək, bellərinə şələdiyiləri üçün uçaqlar aralı vəziyyətdə qalır və onlarda çox az rast gəlinir. Yəni, bunu mu nəzərdə tuturuz, yoxsa nəsə başqa bir? Siz də bəli, çox düzgün ki, deyilir. Məsələn, Azərbaycanda bu cənub bölgəsində biz belə deyək də praktikamızdan artıq 10 ilə yaxındır. Cənub bölgəsindən hətta yəni elə hallar olub ki, bir kənddən yəni 10-15 uşaq bizə müraciət edib. Yəni onun o çox önəmli bir şeydir. Yəni Azərbaycanda region olaraq bu cənub bölgəsindən bizə bu şikayətlə valideynlər müraciət edirsə də biz artıq bunu yəni nəzər alırıq ki, burada rast gəlmə şeyi tezliyi çoxdur. İkinci, bələmə bəli, çox
düzgün qeyd elədiniz. Bu bələmə məsələsinin düzgün bir şey olmadığını biz valideynlərə çox çətinliklə izah edirik. Nəyə görə? Biz bunun düzgün bir şey olmadığını deyəndə valideynlərin bizə dediyi ilk sözlər nə olur? Biz atadan, babadan belə görmüşük, uşağı bələmək lazımdır. O zaman uşaq daha möhkəm olur, daha düzgün inkişaf edir. Yəni, axır bu son tip inkişafı görsədir ki, uşaqların bələnməsi, əgər bu çanaq oynağında o risk qrupuna aid olan uşaqları qeyd eləsək, onlarda problemi daha da artırıb üzə çıxmağına səbəb olur. Və sağlam insanda, sağlam doğulmuş uşaqda bu faktoru artıra bilərmi? Yəni, çıxığa səbəb ola bilərmi? Çıxığa deyil, displaziyası olan uşaqların, yəni daha da bu problemin artmasına səbəb ola bilər, bəli. İlkin doktor, istəyərdim, bax, indi, bax, burada bizim maketimiz də var. Əyani şəkildə bunu siz tamaşaçılara izah eləyəsiniz ki, kip bəliyən halda nə baş verir və niyə bunu eləməməlidirlər? Kip bələmə zamanı, yəni hamımızın bildiyi kimi, dizlər açıq şəkildə olur və bu çanaq oynağında dizləri təbii ki, açıq şəkildə və bir-birinə yaxınlaşdıranda bu sümüyü bu öz yerindən, sirkə kasasından uzaqlaşır. Çünki buradan ayaqları bir-birinə sıxılanda bu buradan bayıra doğru və yuxarıya doğru yerini dəyişdirir. Və bu özü də əgər burada displaziya varsa və yaxud da bir problem yaranmağa meyilli bir durum varsa da onu daha da artırır. Ona görə məhz bələnməyi düzgün hesab edilmir. Əksinə, o çox düzgün qeyd elədiniz, əvvəllər heçmişdə bizdə ənələr uşaqları belinə şəlir deyirlər. O əksinə eləyir. Bu ayaqları bir-birindən araladığından bu çanaq, budbaşı oynaqda daha rahat durur. Və o problem varsa da, indi bir sonraki hərhələdə onu mən qeyd eləyəcəm. Onun yəni, yerində olmağını daha yəni, uyğun əziyyətə salır. Ona görə, bəli, son yəni, tipdə uşaqların bələnməsi düzgün bir hal hesab edilmir. İlkin doktor, diaqnostika barəsində bundan sonra danışacağıq, amma ilkin olaraq, tutaq ki, uşaq doğuldu, təbii ki, ola bilər bu ana səriştəsiz olsun, ilk övladı olsun və s. Yəni, hansı əlamətləri uşaqda hiss edəndə valideyn şübhələnməlidir ki, bu uşaqda bu çanaq oynağının displaziyası və yaxud da çıxığı ola bilər? Yəni, nə görməlidir valideyn? Demək, həqiqətən də bu xəstəliyin, yəni əslində bütün xəstəliklərdə olduğu kimi, bu xəstəlikdə də ilk daha tez, daha erkən üzə çıxmasında valideynlərin çox rolu vardır. Əsasən də anaların. Çünki analar körpələrlə daha çox zaman keçirdiyindən, onun geyiminə, yeməyinə fikir verdiyindən daha onlar diqqətli olmalıdırlar. Burada təbii ki, bu sadalacağımız əlamətlər %100 çıxıq ya displaziya olduğunu görsətmir. Amma ən azından şübhələnmir. Amma ən azından bəli, şübhə olduğunu, yəni şübhələnməyə əsas verir. Ən sadəsi, uşaq deməli, arxa üstə uzandıqda qasıq üçlər əmələ gəlir bundan qasıq arasında. Çıxıq olan zaman o qasıq üçlər arasında, bəli. Uşaq o arxa üstə uzanda da ön tərəfdən. Bəli, uşaq arxa üstə uzanır. Anası üzü uşağa baxanda qasıq üçlər arasında asimetriya deyilir. Yəni, birinin yuxarıda və birinin aşağıda olduğu kimi bir hal görsənir. Bu artıq şübhələnməyə məcbur edir. İkincisi, ana uşağın ayağını hərəkət elətdirərkən və yaxud da pampers geyindirərkən uşağın ayaqlarını aralayır bir-birindən. Çıxıq olan tərəfdə o aralama hərəkəti daha məhdud olur. Çünki o, normalda dediyimiz kimi, budbaşı oynaq çıxırında olmalıdır. Çıxırında olanda daha geniş hərəkət aralığı olur və daha rahat hərəkət edir. O, çıxırda deyil, kənarda olduğunda hərəkət məhdudluğu olur. Və ana onu çox asanlıqla müəyyən edir ki, normal tərəf ayaq çox rahat açılır bayıra doğru. Amma çıxıq olan tərəf məhdudluq olur. Müəyyən bir səviyyə qədər gəlir, ondan sonra aça bilmir ayağını. İkincisi, əgər bir tərəfli çıxıq varsa da, ana uzadır uşağı, arxa üstə yenə ayaqlar arasında uzunluq fərqi olur. Bir ayaq uzun olur, bir ayaq qısa olur, bəli. Bu da çox önəmli əlamətdir. Burada bəzən valideynləri, anaları, belə deyək də, çaşdıran, səhv salan bir
nüans var, kiçik bir nüans var. Bu dediyimiz bir tərəfli çıxıq olduğunda bu şəkildə olur. Aha. Uzunluq fərqi olur. Ha, ikisi İki tərəfli çıxıq olanda bəli, artıq burada valideyn bunu hiss eləməyə bilər. Amma öncə sadaladığımız o birisi iki əlamət. Əlamət olur, bəli. Aha. Bayra doğru artıq birində yox, hər iki ayaq açılmağı məhdud olur. Demək ki, hər üç belə deyək, müayinəni valideyn həyata keçirməlidir. Bir, qasıqlı kişinə diqqət yetirməlidir. Yəni, İki, o ayağı bayıra doğru hərəkət məhdudluğu hiss eləyəcək. Bir də ayaq uzunluğunda fərqi olur. Bəs ilkin doktor, ta ki valideyn bunları hiss elədi və gəldi klinikaya və müraciət elədi həkimə. Bax, bu zaman hansı hansı müayinə üsullarından istifadə olunur və bu çox məsrəflidirmi? Çünki ola bilər bu hansı bir imkansız ailədə də olsun burada bir vəziyyət. Daha öncə bir cümlə ilə bir şey yaddan çıxdı, onu sizə qeyd edeyim. Buyurun. Bu saydığımız bu üç əlamət, yəni yeriyə bilməyən, yəni bələkdə olan uşaqlar, körpə uşaqlar üçün alın. Bəzən yəni valideyn bu əlamətlər olduğu halda diqqət yetirmir. Hı-hı. Bizə hansı halda müraciət edirlər? Artıq uşağın yaş yarım, 2 yaşı var. Aha. Uşaq bir tərəfli çıxıb olanda yeriyəndə ördək yerişi yəni. Çünki bu biri yuxarıda, biri aşağı olduğundan Hı-hı. uzunluq fərqi olur. Aha. Yeriyəndə sanki ördək yerişi yerir. Ondan şübhələnib valideyn bizə müraciət edir ki, uşağımın yəni normal yerişi var. Ağrı olmur. Ağrı hələ yəni o yaşda ağrı olacaq bir durum yoxdur, amma o şəkildə yeridiyindən bəli, həkimə müraciət edir. Bu gecikmiş etapdımı yoxsa? Çox təəssüf yəni. Bu xəstəliyin indi o haqda danışaq. Bu risk faktorlar ki biz daha öncə saydıq, o risk faktorlara aid edilən uşaqlar normal dediyimiz kimi 3 və 6 aylığında həkim pediatr ilə birlikdə həkim ortoped müayinəsində olmalıdır. Risk qrupuna aid edilən uşaqlar həkim müayinəsi təbii ki daha əvvəl yerinə yetirilir. Həkim müayinəsi normal olduğu halda belə, Hı-hı. əgər bu risk qrupuna aid edilirsə, 2-3 aylığında ultrasəs müayinəsi Aha. edilir. Ultrasəs müayinəsi bildiyimiz kimi həm yəni maddi baxımdan çox yəni məsləhətli bir müayinə deyil. Bəli, həm də yəni zərərli bir müayinə deyil. Ona görə yəni mən tövsiyə edərəm valideynlərə, əgər bu risk qrupu varsa da məsələn çox adi bir şey yəni diqqət yetirək. Əgər valideynlərin birində bu problem varsa da uşaqda 12% daha çox bu meydana çıxma ehtimalı var. Aha. Əgər bacı qardaşda varsa yəni 6% genetik ötürülə bilər. Genetik çox önəmlidir yəni. Aha. Əgər bacıda qardaşda varsa 6% yeni doğulmuşda daha çox da ehtimal əmələ gəlməyə. Ona görə əgər risk qrupuna aiddirsə, həkim müayinəsi normal olduqda belə 3-6 aylığında ultrasəs müayinəsi olunur. Hı-hı. Və 5 ayından etibarən artıq ultrasəs müayinəsi öz faydalılığını itirir. Ona əvəz edir rentgen müayinəsi. Normal bu çanaq oynağının bir proyeksiya ön arxa rentgenindən bu çanaq oynağında bir problem var mı, yox mu? Yəni çox asanlıqla müəyyən etmək mümkündür yəni. Hı-hı. Bunun çox rahat və çox asanlıqla diaqnoz qoyulmağı əslində çox xoş bir şeydir. Hı-hı. Yəni çox məsləhət hələ beləmədən xəstəliyin vaxtında aşkar edilməyi çox yaxşı bir şeydir. İlkin doktor, bəs tutaq ki, əgər araşdırdınız ki, sirkə kasasında deyil problem, bu çümünün başındadır problem. Bu halda yəni onu əvəz edəcək bir maddə var mı, yoxsa protez mi qoyulur? Tutaq ki, bu çümünün başının yaxşı inkişaf eləmir. Və yaxud nəsə orada bir belə problem deyək, var. Belə deyək, bu çümünün başının inkişafı üçün onun o oynaq çuxurunda olmağı zəruridir. Aha. Yəni o çıxıqlar olur. Bəli. Onların məsəl olur 6-7 ayında gəlir ki, bu çümün artıq 5-6 ayından sonra bu çümün başı əmələ gəlməlidir. Aha. Hələ də əmələ gəlmir. Nəyə görə? Çünki o artıq öz kisəsində deyil. Aha. Və o oynaq kisəsində kisə halında olmağı üçün gəlir baş orada olsun ki, onun ətrafını bir kisə şəklində, oynaq şəklində əhatə eləsin. Bəli. Bu çümün başı çıxıq olduğunda həm baş zəif əmələ gəlir, həm də oynaq çuxur artıq çuxur şəklində deyil. Hı. Yəni sanki biraz belə düzlənmiş halda olur. Aha. Ona görə məhz o 2 yaş və yəni, daha üzərində da, yəni başının əgər kənardadırsa. Qidalanması pozulmur da daha iyi belə deyək. Onun əmələ gəlməsi gecikir. Gecikir. Gecikir.
Bir də ilkin doktor, söhbətimizin əvvəlində bayaqdan o sual mənim beynimdədir, o sualı da verim sizə. Dediniz ki, qız uşaqlarında bu problem daha çox rast gəlinir, nəinki oğlan uşaqlarında. Yəni bunu bir, belə deyək də, səbəbi varmı ki, niyə qızlarda çox rast gəlinir, oğlanlarda daha az? Elə deyək də, bunun bir təsbit olunmuş bir səbəb olaraq ki, məhz buna görə bu belədir deyə bir fikir yoxdur. Bunu bu nəticə biz statistik rəqəmlərə əsasən gəlir ki, məsələn, bu çana problemi qız uşaqlarında daha çox rast gəlinir. İlkin doktor, bugün əslində bu çanaq oynağında olan dispozeya və çıxı barəsində çox ətraflı məlumat verdiniz. Amma istəyərdim verilişimizin sonuna yaxınlaşırıq və istəyərdim verilişimizin sonunda siz valideynlərə hansı tövsiyələrinizi verərdiniz, hansı belə deyə, mesajlarınızı göndərərdiniz, yəni nə etsinlər ki, bu problemlər bir qədər də olsa kənara çəkilə bilsinlər. Demək bu ilkin olaraq valideynlərə, ata və analara nə tövsiyə edərdim, nə məsləhət görərdim. Birincisi, yəni qorxmasınlar. Bu xəstəlik əgər vaxtında aşkar edilirsə və müalicə edilirsə də tam sağalma ilə nəticələn bir xəstəlikdir. Yox əksinə, yəni aşkar edilməyib, müalicə edilmirsə, gələcəkdə yəni ciddi əlilliyə səbəb ola biləcək dərəcədə bir xəstəlikdir. Bəli. Çünki xəstəliyin artıq 18-20 yaşından sonra çox ciddi ağrıları başlayır və onun həyat keyfiyyətini aşağı salır. Ona görə yəni təkrar bir az da həkər olacaq, amma valideynlərin diqqətli olmağını, xüsusən də anaların o risk faktorlarını yəni unutmamaları, uşağın yəni geyimini geyindirərkən, üstünü dəyişərkən nəsə bir şübhəli halı varsa, bir şübhələndiyi bir durum varsa və yaxud yaxında qohumlarında, məsələn, xalada, əmidə, bibidə belə bir patologiya varsa da, onlarda da aşkar olunubsa da, yəni çox həkimmədən, dediyim kimi, həkimə müraciət eləmək lazımdır. Çox rahatlıqla, dediyim, diaqnozu çox bəsitdir, sadə üsullarla qoyulur. Müalicəsi də nə qədər erkən aşkar olunursa da, o qədər də müalicəsi daha, belə deyək, daha keyfiyyətli olur və daha az əsrəfli olur. Yəni, əziz valideynlər, yəni xəstəxanamızda hal-hazırda bu xəstəliyin müalicəsi ilə hər tərəfli, yəni müasir standartlara uyğun diaqnostikası və müalicəsi ilə aparılır. Çəkinmədən bizə müraciət edə bilərlər. Biz də inşallah yəni uşaqlarımıza göstərə bilərik. Və ilkin doktor, xüsusi qeyd edeyim ki, yəni ki, ilkin bayaq qeyd etdiyiniz kimi ilkin etapda təbii ki, onun müalicəsi daha asan şəkildə aparılır. Amma önəmli budur ki, HB Güvən Klinikasında hətta gecikmiş hallarda belə təcrübəli həkimlər tərəfindən uşaqlara yardım göstərilə bilər. Yəni, belə deyək, ilkin etapı ötürübsə əgər patın, da ki, 2 yaş keçibsə uşaq, yəni HB Güvən Klinikasında rahat-rahat şəkildə gələ bilərlər. İlkin doktor, mən sizə təşəkkür edirəm ətraflı məlumata görə və çox da toxunulmamış mövzu seçdiyiniz üçün. Hörmətli tamaşaçılar, bugün əslində çox aktual bir mövzuya toxunduq. Uşaqlarda və ümumiyyətlə insanlarda bu çanaq oynağının displaziyası və çıxı və onun gətirə biləcəyi hansı ağırlaşmalar ola bilər. Bu haqda danışdıq, müalicə profilaktikası haqqında danışdıq. Düşünürəm ki, bu məlumat siz üçün çox faydalı olacaq. Bizə güvənin, sağlamlığınız güvəndə olsun. Eşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərindən. Sağlamlıq eşitmə mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən komplekslər yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Sağlamlıq eşitmə mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır. Aşağı sosial statuslu ailələrin nəzərinə güvən rubrikası olaraq yeni bir layihəyə start verdik. HB Güvən Klinikasında peşəkar həkimlər tərəfindən bir sıra əməliyyatlar təmənnasız icra olunacaq. Əgər siz də bu əməliyyatlarda yararlanmaq istəyirsinizsə, HB Güvən Klinikasının Facebook səhifəsinə daxil olub, orada sorğu blankını doldurmağınız və növbəyə yazılmağınız xahiş olunur. Ətraflı məlumat üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Bizə güvənin, sağlamlığınız güvəndə olsun.